Dekabrın 30'una gözlenilen hava şartı açıklanıp Ekoloji ve Tabi Servetler Nazirliği'nin Milli Hidrometeorologiya Departamentinden dahil olan məlumata göre Bakıda ve Abşeron Yarımadası'nda buludlu hava şəraitinin üstünlük təşkil edəcəyi gece ve səhər duman çiskin olacağı, akşama doğru isə yağış yağacağı gözlənilir. Şərq-cənub şərq küləyi əsəcək. Havanın temperaturu Abşeron Yarımadası'nda gece 5-8, gündüz 9-12, Bakıda gece 6-8, gündüz 9-11 derece isti olacak. Atmosfer təzyiqi normadan yüksek 768 mm civə sütununun nisbi rütbət 75,5% təşkil edəcək. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz keçəcək, lakin bəzi şərq rayonlarında yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlerde yağışın intensiv olacağı ihtimalı var. Bəzi yerlerde duman olacak, qərb küləyi əsəcək. Havanın temperaturu gece 3-7, gündüz 9-14 derece isti, dağlarda gece 4 derece şaxtadan 1 derece isti, gündüz 4-9 derece isti olacak. Dekabrın 29'u 30'unda Abşeron Yarımadası'nda meteoroloji amillərin zəif, tərəddüdü və iqlim normasına yaxın temperatur rejimi gözlənilir ki, bu da meteohəssas insanlar üçün əsasən əlverişlidir.